Husiler kimlərdir və nəyə xidmət edirlər? Husilər kimlərdir? Husilərin əqidəsi və şiəlik. Husilərin Yəmən inqilabı. Husilərə qarşı əhlüsünnənin mövqeyi necə olmalıdır? Husilər kimlərdir? Husilər hərəkatı, üsyanı Yəmənin şimalında yaranmışdır. Məskunlaşma yerləri də Yəmənin paytaxtı Sana şəhərindən 240 km aralıqda yerləşən Saada bölgəsidir. Elə şimal və qərb tərəfdən də Səudi Ərəbistanı ilə sərhədləri var. Husilərin kökü Zeydilərə gedib çıxsa da, başçıları və bu hərəkatın tərəfdarları radikal şiələrdir. Bu silahlı qruplaşma dini, şiəvi, batini, carudi, siyasi və silahlı qruplaşmadır. Əsas məqsədləri üsyan edərək Yəmən ölkəsini tamamilə şiələşdirməkdir. Bunun üçün isə bütün yollardan xarici yardımlar, sifarişli qətillər və s. istifadə edirlər. Livandakı Hizbullah terror təşkilatının getdiyi dini və siyasi yolu getməklə yanaşı, Husilər, Hizbullah terror təşkilatı və İran tərəfindən maliyyələşirlər. Hərəkətin Husilər adlandırılması isə Yəmənin Hus məntəqəsinə nisbətlə olub, İlk başçılarının da bu nisbəti qəbul etməsi ilə əlaqədardır. Husilərin ilk liderləri Hüseyn Bədrəddin Əl-Husi olmuşdur. Onun atası Bədrəddin Əl-Husi onların mənəvi rəhbəri olsa da, 12 oğlu Hüseyn və Əbdülməlik üsyan əsas iki lideri olmuş və atalarının amalını yerinə yetirmişlər. Husilər ilk dəfə 1990-cı ildə bir qruplaşma, təşkilat kimi özlərini elan etdilər. Bu isə Yəməndə sərbəst partiyalar qurmağın azad olması qanununun qüvvə minməsindən sonra mümkün olmuşdur. Bundan əvvəl isə gizli şəkildə öz fəaliyyətlərini davam etdirirdilər. Bu zaman onlar bir cəmaat olaraq özlərini mömin gənclər adlandırmışdılar. Daha əvvəllər gənclər arasında tərbiyəvi, mədəni və siyasi fəaliyyət göstərməyi izhar etsələr də, çox keçmədən silahlı qruplaşma kimi meydana çıxdılar. Hərəkatın ikinci lideri isə Bədrəddin Əl-Husinin oğlu Əbdülməlik Bədrəddin Əl-Husidir. Bu həmin Husilərdir ki, 2016-cı il 27 oktyabr tarixində Yəmən ərazisindən Məkkəyə birbaşa Kəbəni hədəf alan ballistik raket zərbəsi indirmişdilər. Xoşbəxtçilikdən havadan müdafiə sisteminin vasitəsilə birbaşa Məkkəyə yönəlmiş raket havadaykən zərərsizləşdirilmişdir və hədəfə 65 km qalmış vurulmuşdur. 2017-ci ilin 28 iyul tarixində yenidən Məkkəyə eyni qəbildən olan hücum təşkil edilmiş və hədəfə 67 km qalmış raket havada ikən sıradan çıxarılmışdır. Bundan başqa onlar Səudi Ərəbistanın müxtəlif şəhərlərinin hədəfə alan ballistik raket hücumlarını dəfələrlə təşkil etmiş və çox vaxt bu hücumların havadan müdafiə sistemlərinin sayəsində dəf edilmişdir. Husilərin əqidəsi və şiəlik. Husilərin tarixi kökləri zeydiliklə əlaqəli olsa da, hazırki Husi şiələri keçmiş tərəfdaşlarından fərqli olaraq daha radikaldırlar. Onlar şiələrin İmamiyyə məzhəbinə daha yaxındırlar. Çünki hazırki Husilər İranla sıx əlaqələrinin olmasıyla yanaşı Husilərin mənəvi lideri hesab olunan Bədrəddin Əl-Husi 1994-cü ildə Yəmənin kommunistlərlə müharibəsi zamanı Yəməni tərk edib, uzun müddət İranda qalmış, ailəsi və övladları üçün orada yaxşı şərait, maddi mənəvi dəstəklə tam təmin edilmiş və İran dairələrinin təsirinə düşmüşdür. Həmçinin o, Yəməndəki zeydiliyi zaman keçdikcə imamiliyə daha da yaxınlaşdırmışdır. O, Peyğəmbərin sallallahu aleyhi və səlləm raşidi xəlifələrinə, Əbu Bəkirə, Ömərə, Osmana, Əliyə dil uzadır, onları bütün problemlərin səbəbi kimi görürdü. O, Peyğəmbərin sallallahu aleyhi və səlləm sahabələrinə də nifrət bəsləyir, onları xəyanətdə ittiham edir. Bununla da kifayətlənməyərək səhabələri kafir adlandırırdı. Bədrəddin Hüseyn Əl-Husi belə deyirdi, mən öz adıma deyirəm ki, o, sahabələr kafirdilər. Çünki onlar Rasulullah sallallahu aleyhi və səlləm və onun əhl-i beytinə müxalif oldular. O, həmçinin Quranın təhrib olduğuna və xəlifə Osman tərəfindən təhrib edildiyinə inanırdı. Möminlərin anası Ayşə haqqında isə Nur surəsindəki ayələri inkar edərək çirkin bir bidət etmişdir.
O, qara bir it götürmüş, həmin iti bədənin ortasını kimi bastırmış, sonra isə demişdir: Daşqalaq olunmadan cəzasız qalmış Ayşəni daşqalaq edin. Haqiqatul Harakatul Husiyyə səhifə 47. Bununla da Peyğəmbərə düzgün hökm verməməkdə, öz yoldaşını daşqalaq etmədiyində və əxlaqsız bir qadınla yaşamaqda itham etmişdir. Peyğəmbərin sallallahu aleyhi və səlləm Allahın hökmünə müxalif olub hansısa cəzanı tətbiq etməməsini iddia etmək isə böyük bir böhtandır. O, səhabələrə qarşı olan bu düşmənçiliyi öz tərəfdarlarına da aşılayırdı. O, möminlərin Quranda Allahı cənnətdə görəcəklərini də inkar edirdi. Əl-Qiyamət surəsində uca Allah buyurur: Ucuhun yevməidin nadirah ilə rabbihə nadirah. O gün neçə-neçə üzlər nurlanacaq və öz Rəbbinə baxacaqdır. Əl-Qiyamət surəsi 22-23-cü ayələr. O, həmçinin müsəlmanlardan böyük günah sahiblərinə qiyamət günü olacaq şəfaəti də inkar etmişdir. Həmçinin Hüseyn Əl-Husi Peyğəmbərin sünnəsini də inkar edirdi. Bütün bu qeyd olanlar Bədrəddin Hüseyn Əl-Husinin Zeydi deyil, dəyişilərək İmamiyyə şiəsi olmasına dəlalət edir. Üstəlik, Husilərin həqiqi Zeydi şiəsi deyil, Zeydlərin ən radikal qolu olan Carudilərdən olmaları diqqəti cəlb edir. Əbu Carud Əhl-i Beytin adından hədis uyduran yalançı biri olmuşdur. Ümmətin məşhur hədis alimi Yahya ibn Ma'in demişdir: Ziyad ibn Munzir Əbu Carud yalançıdır, Allahın düşmənidir, bir quruşa dəymir. Əl-Kəmilu ibn Ədi 3-cü cild 189-cu səhifə. Əbu Carud barədə İmam Əhməd demişdir: O, hədisinin rəvayəti tərk olunmuş şəxsdir. Kitabul İləl 3-cü cild 382-ci səhifə. Husilərin Amerikaya və İsrailə ölüm şüarları ən gülməli şüarlarıdır. Çünki bunun rəmzi bir şeylər olması və həqiqi şüar olmaması mesajını Husilərin rəhbərləri öz çıxışlarında dəfələrlə bildirmişlər. Biz də bilirik ki, batil əhli daima öz ətrafına adam toplamaq üçün parlaq şüarlardan istifadə etmişlər. İranda da Amerikaya və İsrailə ölüm olsun deyirlər. Lakin, gerçəklikdə də Hristiyan kilsələri və Yahudi sinagogları İranda dolub daşarkən, orada da bir əhlüsünlə məscidinə rast gəlməzsən. Bu, Tehranda da belədir. İranlı ümumilikdə 151 Hristiyan, Yahudi və Məcusi ibadətgahı da var ki, bunların əksəriyyəti də Tehranda yerləşir. Amma Əhlüsünnənin bir məscidin olduğunu görməzsiniz. Nə reallıqdan? Onlar kimə yaşasın və kimə ölsün deyirlərsə, hər şey ortadadır. Husilərin Yəmən inqilabı. Artıq bu inqilab barədə bəzi məlumatları əvvəldə qeyd etdik. Yerli zeydilərin öz əqidələrini düzgün təbliğ etməmələri bir müddət keçdikdən sonra onların İrandakı radikal Xomeyni inqilabından və 12 imam İmamiyyə ehtiqadından təsirlənmələrinə səbəb oldu. İranda baş verən 1979-cu il inqilabının əsas hədəflərindən biri də dünyadakı şiələrin ehtiqadını İmamiyyə 12 imamçılıq firqəsi üzərində cəm etmək idi. Buna dəlil elə Xomeyninin həmin illərdə söylədiyi bu sözlərdir: Biz bu inqilabımızın dünyanın müxtəlif yerlərində sıçraması üçün çalışırıq. Əl-Husiyyun İhsən Əl-Fəqih, məqalə səhifə 3. İmamiyyə firqəsi şiə tayfaları içərisində daha çox şirk elementlərinin qabarıq olduğu, 12 imamın Peyğəmbərdən üstün olub, təbiət hadisələrini belə idarə edə biləcək qədər ilahi və qeybi qüvvələrlə vəsb edildiyi bir firqədir. Məhz Yəməndəki əsrlərdir sülh şəraitində yaşayan zeydilər də dünyanın çox yerindəki şeylər kimi İrandakı inqilabdan təsirləndilər. 1986-cı ildə Salah Əhməd Fəlitə İttihadü Şəbəb cəmiyyətini təsir edir. O cəmiyyət ki, tədrisdə İran inqilabını əsas götürmüşdü, bu cəmiyyətdə dərs keçənlərdən biri də Muhammed Bədrəddin Əl-Husi idi. Hansı ki, uzun müddət İranda qalmış və İran xüsusi dairələrinin təsirinə düşmüş, hər cür maddi və mənəvi dəstək görmüşdü. İrandakı 1979-cu il inqilabından sonra Yəməndəki bəzi seçmə siyasətçilər İran İmamiyyə şiəliyini qəbul etdilər. Onların içində Abdullah Əl-Əhlibi də var idi. O,
Xalq Nasiri Birləşməsi siyasi qurumunun üzvü idi. O, hətta 1983-cü ildə gizlincə İranın Yəməndəki səfirliyinə belə getmişdi. Əli Haşimi Rəfsəncani 1989-cu ildə İranda hakimiyyətə gəldikdən sonra isə İrandakı inqilabın hərbi istiqamətini daha çox siyasi, fikri və mədəni istiqamət yönətməyə bacardı ki, bu da Yəmən daxilində Xomeyni inqilabına və fikirlərinə rəğbətləndirmək baxımından əlverişli mühit yaratdı. Husilər ilk dəfə 1990-cı ildə bir qruplaşma, təşkilat kimi özlərini elan etdilər və özlərini Mömin Gənclər Şəbəb Əl-Mümin olaraq təqdim etdilər. Bu zaman 2004-cü ilə kimi aktiv təbliğat aparıb insanları, ələxsus da zeydiləri inqilab fikirlərinə cəlb etdilər. 2004-cü ildən isə müəyyən qüvvə halına gəldikdən sonra artıq Yəmən Husiləri silahlı qruplaşma şəklində fəaliyyətlərini davam etdirməyə başladılar. Bu fəaliyyətdə ən böyük maddi dəstək İran dövləti verirdi. Hətta 2009-cu ildə Yəmən hökuməti İrandan Yəmən Husilərinə bir gəmi dolusu silah-sursat göndərildiyini elan etmişdi. Yəməndəki İran səfirliyi isə bu məlumatı inkar edirdilər. Bu zaman bəzi şiə liderləri də Husilərə yardım etdiklərini açıq şəkildə ifadə etmişdilər ki, onların biri də Muqtada Əs-Sədr idi. Hətta iş o yerə gəlib çatmışdı ki, Yəmənin Xarici İşlər Naziri Əbubəkir Əl-Qurbi 2009-cu il 13 dekabr tarixində İranın Husilərə yardımı dayandırmağa çağırmışdı. Ölkə prezidenti olan Abd Rabbuh Mənsur Əl-Hadi 2011-ci ildə ölkədə baş verən Yəmən inqilabının ardından Əli Abdullah Salehin yerinə prezident seçilmişdir. Konkret olaraq Yəməndə Husilərin çevriliş cəhdləri 2014-cü ilin 19 sentyabr tarixindən başladı. Ölkədə baş verən qarşı durmanın 2015-ci ilin yanvar ayında şiddətlənməsinin ardından hökumət istifa vermək məcburiyyətində qalmışdır. Husi silahlıları isə hökumət qüvvələri arasında baş verən toqquşmalardan sonra 2015-ci ilin ilk ayında ölkə paytaxtı olan Sana şəhərini Husi silahlıların nəzarəti altına keçmişdir. Bundan sonra 2015-ci il mart ayının 25-dən aprel ayının 21-nə kimi qonşu ölkə Səudi Ərəbistanı Yəməndə Husilərin hərbi bazalarına hava zərbələri endirərək öz ölkəsinin sərhədində geriləşən təhlükəsizlik tədbirlərini uğurla başa vuraraq Asifətül Həzm, Həzm fırtınası hərbi hava əməliyyatını yerinə yetirdi. Lakin bununla Husilərin təhlükəsi bitmədi. Husi qiyamçılarına yardım edən gizli əllər yenə öz maddi və silah-sursat yardımlarını davam etdirdilər. Bugünə kimi Yəməndə qanlı döyüşlər davam edir və insanlar həlak olur. Husilərin işğal etdik ərazilərdə sünni xalqı qovur, işgəncə verir, qətl edir və əsir götürürlər. Sünni elm ocaqlarını isə dağıdırlar. Bəzi əsirləri isə qohumlarına şantaj edərək pul məbləği istəyirlər. Bəzi öz vətəndaşlarından olan qadınları zorlanmaya məcbur etmələri barədə də məlumatlar mövcuddur. İşgəncə hallarda olduqca yayılmışdır. Bəzi əsirləri azad etsələr də çox vaxt əsirləri azad etmirlər. Əsirlərin baxım şəraiti də olduqca acınacaqlıdır. Əsirlərlə rəftar, kobudluq, onların qidalanması problemləri, işgəncələr və s. danış ki, qurtarmır. Beynəlxalq Cinayətlər Məhkəməsi də Husilərin Yəməndə törətdiyi hərbi cinayətləri təsdiqləmişdir. Ən dəhşətlisi isə bu cinayətlər onlar öz sünni Yəmən vətəndaşlarına qarşı törədirlər. Onu da qeyd edək ki, Yəmənin sünni xalqı Səudi Ərəbistanı, Bəhreyn, Küveyt, Qatar, İmarat, Misir, İordaniya, Məğrib və Sudan kimi ölkələr bu qiyamın qarşısının alınmasında xüsusi rol oynayırlar. Husilərin dəstəkçiləri isə yerli üsyançı radikal Husilər, Ənsarullah cəmaatın döyüşçüləri, Əli Salehin ordusu, İran dövləti və Livandakı Hizbullah terror təşkilatıdır. Əhlüsünnənin Husiləri qarşı mövqeyi necə olmalıdır? Əhlüsünnənin mövqeyi bu məsələdə haqqın və Yəmən xalqının rifahının yanında olmalıdır. Döyüşə başlayan tərəf zalim və qan axıdan tərəfdir. Allah Quranda buyurur: "Vallahu la yuhibbuz zalimin." Allah zalimləri sevməz. Əli İmran surəsi 140-cı ayə. Zalimin yanında olmaq isə zülmü dəstəkləməkdir. Yəmən xalqının 65% Şafi məzhəbi üzrə əhlüsünnədir. Qalan 30% isə zeydi şiələrdir. Təsəvvür edin ki, indi azlıq tərəf çoxluq tərəfi idarə etmək istəyir. Qalanları isə müxtəlif tayfalardır. Ona görə də heç kim gərək o zalimların media xəbərindəki təhriflərinə aldanmasın. İran meyilli qüvvələr
elə göstərməyə çalışırlar ki, sanki husilər durduğu yerdə gəlib onları da öldürdülər, güya orada başqaları da gəlib uşaqları qırırlar və s. yalanlar yayırlar. Halbuki, bütün bunlar media yalanlarıdır. Ortada üsyançı qüvvələr var. O qüvvələr ki, öz xalqının qanının axıdılmasını ucuza alır və vətəndaş müharibəsi bahasına olsa da hakimiyyətə gəlmək istəyirlər. Öz hökuməti ilə neçə ildir müharibə edən husilər öz xalqının övladlarının qanını tökür. Bununla kifayətlənməyərək qonşu ölkələrə də ballistik raket zərbələri endirir. Heç şək yoxdur ki, onların bütün bu silah sursatı xaricdən idarə olunan qüvvələr vasitəsilə əldə edirlər ki, Yəmən dövlətini də elə bu gizli əllər xaraba qoyur. Sonra isə bəzi şəxslər çıxıb yalan məlumatlar yayıb husiləri tərifləməyə çalışırlar. Bizim ölkəmizdə də husi terrorçularını tərifləyənlərin kimlər olduğu aydındır. Halbuki onların öz hökumətləri ilə vuruşmaları, öz ölkələrindəki vətəndaş müharibəsinin səbəbkarı olmaları faktını heç kəs inkar edə bilməz. Bu məsələnin siyasi tərəfidir. Məsələn, insani tərəfinə gəldikdə heç bir süni dindar vəziyyətdən xəbəri olmadan orada ölən uşaqların güya Ərəbistan tərəfindən qətl etdiyini irəli sürə bilməz. Əksinə, orada müharibə gedir. Müharibəni başlayan tərəf özü bilir ki, bu insan tələfatına səbəb olacaq. Ən birinci, elə husilər orada ölən, qətl edilən insanların günahını daşıyırlar. Çünki bu döyüşləri onlar başlatmış, öz xalqlarının qanına özləri bahis olmuşlar. Üstəlik də husilərin törətdikləri qətl, işgəncə, zülm və cinayətlərdən beynəlxalq hesabatlar hazırlandığı halda məzlum Yəmən xalqına yardım edən qüvvələri pisləmək işini yalnız İran dövləti və bəzi İran pərəst dairələr haqsızcasına edir. Həqiqi vəziyyətdən xəbəri olmayan insanlar da orada insanlar ölür sözləri ilə aldadırlar. Lakin orada insanları öldürənlər kimlərdir? Döyüşü kimlər davam etdirir? Bu kimi sualları da çoxaltmaq olar. Allahdan istəyirik ki, tezliklə bu müharibə sona çatsın və Yəmən xalqı rahatlığa və əminamanlığa qovuşsun.